Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi salamlayıram. Dəyərli qardaşlar, əziz dostlar, əziz bacılar. Bugünə olan gözəl və möhtəşəm bir çəkilişimizi çəkirik. Bugünləri sevincimizin həddi hüdudu yoxdur. Axşamdan bəri gecəni səhərə kimi oyaq olmuşuq. Çünki elə bir gözəl insanın gəlişini gözləyirik ki, bunun üçün gözümüzə yuxu gəlməyib. Hörmətli izləyicilər, bilirsiniz, kanalımıza 2 ildən artıq müddətdir Çinin Pekin şəhərindən Kitay qrupu, yəni Kənan qardaşımız başda olmaqla özü kimi, özü qəlbdə, özü ürəkdə insanları öz ətrafında birləşdirib, başda Hafiz dayımız, Roma qardaşımız və digərləri, bacılarımız da var. Yəni bu qardaşların bircə yerdə olması, bizim bu kanalımıza bu qədər maddi dəstək olmasının başlıca səbəbkarı Kənan qardaşımız olubdur. Hər zaman Kənan qardaşı və Kitay qrupunu biz yardımlarını, gözəl əməllərini görmüşük, sevinmişik, şad olmuşuq. Və bugün biz süfrəmizin, ata ocağımızın başında məhz qeyd etdiyimiz Kənan qardaşı görürük. Kənan qardaşımız gəlib həm ata ocağımızı ziyarət etməyə, həm də bir neçə ünvanlarda bizimlə bir yerdə olacaqdır. Kitay qrupu haqqında çox danışaram, saatlarla danışaram bitməz. Çünki ən çətin məqamlarımızda, ən çətin sıxıntılı anlarımızda Kitay qrupu harayımıza çatıb, özlərini bizi ən çətin məqamımızda əlimizdən tutubdurlar. Mən Allahdan arz edərəm ki, Kitay qrupunun hər bir üzvü, başda Hafiz dayımız, Röşən qardaşımız, səhv demirəm, Röşən də var, səhv eləmirəmsə, Roma Röşən. Roma. Hə, Roma qardaşımız, digər qardaşlarımız, adlarını unuduram, çünki həm də biraz həyəcanlıyam, həmişə adam gözəl bir insanla, gözəl şəxsiyyətlə qarşı-qarşı olanda istər-istəməz həyəcan basır, üzrlü bilsinlər, onsuz da hər zaman onların adları bizim qəlbimizdə, ürəyimizdədir. Allahdan arzumuz odur ki, hər biri qonağımız olsun. O cümlədən də böyük ailəmizin bütün bizim kanalımızda bizlə qardaşlıq edir, bizlə əmi-balalıq edir, bizlə dayılıq edən hər kəsi bax bu ocaqda görmək istəyərdik inşallah. Kənan qardaşıma da xoş gəldin deyirəm. Kənan qardaşım xoş gəlib bizim məkana, bizim ata ocağımıza. Kənan qardaşın bu günlərim bura gəlişi, rayonumuza, Azərbaycanımıza gəlişi hər bir tamaşaçımızı sevindirir, qəlbini açır. Dünəndən neçə nəfər, neçə izləyicilərimiz ilə ilham əmi olmaq, başda olmaqla neçə-neçə insanlar bizlə əlaqə salır ki, Kənan qardaşımız gələn kimi onu lentə götür, biz o nurlu insanı, biz o qəlbi böyük, geniş insanı biz də görək, bizə də tanır Elşən qardaş, onun üçün də Kənan qardaşdan xahiş etdim. Kənan qardaş isə bildi ki, ona söhbətli, biz heç vaxtı qardaşlarımızın, bacılarımızın, bizi istəyən, bizi sevən insanların xahişini heç bir zaman yerə salmarıq. Ona görə də bugün Kənan qardaşımız efirimiz qarşısında və öz ürəyindən keçən hissləri inşallah sizlərlə bölüşər. Gözəl qardaşım, Allah səni qorusun inşallah. Çox sağ ol, Elşən qardaş. Mən də bütün izləyicilərimizi, əmləri, dayları, bibiləri, hamısını, bacılarımızı salamlayıram. Çox şad oldum. Sən gördün, sevindim, Ruslan qaqamı gördün, Mobli qaqamı gördün. Allah bütün mənəvi, maddi fərqi yoxdur. Adicə dua edən insanları da qorusun. Allah bütün dəstək olanları qorusun. Maddi, mənəvi fərq eləmir. Valla mən də həyəcanlıyam. Çünki həm sevinirəm, həm də həyəcanlıyam. Ata ocağımızdayam düğünlərim. İnşallah ki, yardımlarımız əbəd olar. Allah'ın inşallah, inşallah əbəd olar. Buradan da bütün ilham daimi
Raya bibini, Mətanət bibini, Vəfa qardaşımızı, Fuad qardaşımızı, Evlaqlı Fuad qardaşımız var, bir qardaşımız da. Bəli, bəli Fuadımız var. Fuadlarımız sayı çoxdur. Çoxdur, çoxdur. Maşallah çoxdur. Bundan da çox olaq. Bundan da geniş olsun ətrafımız, çevrəmiz inşallah. Başqa nə deyə bilərəm? Başqa sevinirəm. Vallahi ürəyim açılır. Tezdən durdum. Dedim gedirəm. Bu gün mütləq gedim qardaşımla görüşüm. Allah səni var eləsin. Sağ ol. Həqiqətən. Həqiqətən əziz dostlar, hörmətli izləyicilər. Həqiqətən fəxr ediləsi oğullarımız çoxdur. Qürur duyacaq oğullarımız çoxdur. Sadə insanlar, vallahi billahi, sadə insanlar adamın ürəyini açır, adamın qəlbini sevindirir. Yaxın günlərdə bir dənə də sürprizimiz olacaq. Bir neçə kanalımızda Kənan qardaş kimi böyük maddi dəstəyi olan insanların bir neçəsi də olur ki, İnşallah bir neçə gündən sonra görəcəksiniz. Allahın izni ilə. Ürəyinə qurban olum Kənan qardaş. Nə yaxşı gəldi, nə yaxşı gördük. Həqiqətən adam var. Adam sevinir. Telefonla görüşmək, var real görüşmək. Həqiqətən insanda sima bir olur. İmkan verir qadan olaraq. Yəni, 2 il bundan qabaq gördüyüm, necə səmimi, necə ürəklə, necə hər şeyi yaxşısını olmasını istəyən Kənanı bugün belə üzbəsrat görürəm. Həqiqətən, Allah sizi var eləsin. Allah elimizi, obamızı var eləsin. Var olun, həqiqətən Kənan qardaş. Bu yaxşılıq yaxşı şeydir. Bunu çox gözəl bilirsiniz. Həmişə o sözü siz deyirsiniz ki, Kənan qardaş, sağ ol ki, bizi yaxşılıqda, yaxşı işlər görməkdə bizi də bir, necə deyirlər, savab qazanmağa vasitəsi edirsiniz. Yəni, əvvəldən siz onsuz da xeyriyyətçi olmuşsunuz, üzr istəyirəm sözünü kəsdimə görə, amma bizim bu çəkiliş vasitəsində daha şəffaf, daha doğru, daha vacib olan işləri üçün olduğuna görə mən elə başa düşürəm ki, daha da sizləri sevindirir qadan alın. Allah sizə var eləsin, Ruslan qaqamında sizin əziyyətiniz valla böyükdür bu layihədə. Həqiqətən böyükdür. Allah kanalımızı bundan da geniş eləsin. Amin ya Rabbim. Uzun ömür eləsin. İnşallah biz də sənin dəstəyin yanındayıq. Sağ ol. Sonra qədər yanındayıq inşallah. Sizə sən bu sözü əvvəldə taşmış ona görə sən deyirəm. Hə, düzdür. Yəni ya həm yaşıda sən ən birinci yardımında birinci yardımında Namikin övladı üçün. Ən birinci, hələ onda qrup yaranmamışdır. Bu sözü demişdin ki, sona qədər yanındayam. Çox insanlar deyir, Allah hər kəsin canını sağ eləsin. Hər hənə bir problemi olur, mobil əyləş. Hər kəsin problemi olur, yəni təbii ki, hər kəs sona qədər yardım edə bilmir. Allah canını sağ eləsin. Kimlər müəyyən səbəbdir, amma siz ən birinci dediyiniz söz bugün də öz təsdiqini tapır. Nəyin ki, dediyiniz söz, dediyinizdən də qat-qat artıq, yəni özünüzlə bərabər 15 nəfər də kanalımızda öyrə çox gözəl də dəstəklər olur, çox gözəl də mükəmməl dəstəklər olur. Bizim də borcumuzdan da sizə təşəkkür etməyə, ancaq rüzgərinizin bol olmasını Allahdan diləyirik ki, Allah sizlərə verdiyinizdən versin. Çünki siz çörəyinizi bölməyi bacaran insansınız, özünüz də namaz əhlisiniz. Allah ibadətinizi, Allah namazınızı inşallah qəbul eləsin. Siz çox gözəl bilirsiniz. Allahın qanunlarını, Allahın buyurduqlarını layiqincə yerinə yetirən Allah qullarındansınız. Ona görə də mənim sizin haqqda hər hansısa bir tərif etməyim bəlkə də artıq olar. Çünki siz onu məndən qat-qat üstün gözəl bilirsiniz ki, Allah heç bir zaman verdiyini bəli, azaltmaz. Bu gün varınsa, etmişsənsə onu mütləq Allah verir. Bəli, mən həmişə deyirəm sənə ki, eşəm. Valla, Allah əvəzini verir. Valla. Eş varınsa bir bölüş. Üzdür, bir bölüş. Valla verir Allah. Mən şəxsən özüm həmişə deyirəm da sənə. Allah əvəzini verir. Allah sağ olun, sağ olun. Amin. İnşallah. Bu gün Allah qoysa, Kənan qardaşın nə qədər vaxtı varsa, bu qərar Kənanındır. Akşam 6-ya kimi, hardasa
Yani vətən birisi dəyiz dostlar, vətənə adam gələndə istəyir hərkəslə görüşdüyün. Yani Kənan bu işinin sıx vaxtının məhdud olmasından da bağlı. Vaxt dairəsə bizə böyük işdir. Yani 5 dəqiqə belə vaxt dairə bilibsə yenə bu bizim üçün böyükdür. Bizim üçün həqiqətən bunu biz yüksək qiymətləndiririk. Yani neçə ildir səhv eləməyimizdə bir neçə il olar da yani vətəndən. 3 ildir, son 3 ildə gəlmədi. 3 ildə az müddətdir. Qohum var, əqrəbə var. Hər kəs istəyər ki, öz qohum əqrəbəsini görsün. Amma sağ olun ki, hələ qazağa keçməmsiniz də. Yox. Bəli, hələ yani Kənanın yol üstü gəlmiş. Ay yaşa. Kənanın yani ata baba yurdu Qazaxdır. Ata ana tərəfin. Yəni Sumqayıt şəhərində yaşayır. Orada evi iki il var. Amma sağ olsun ki, hələ Qazaxa getməmiş, bəldiyə gəlir. Çünki həm də Kənanın bura bəldiyə gəlməkdə bir məqsədi vardı. Bilirdiniz, əziz dostum, bir əziz zarafat edəyək. Neçə vaxtı Kənanla mobilin arasında böyük bir narahatçılıq var idi. Neçə min dollar idi bilmirəm, 28 idi ya 30 idi. Dollarla da bu mobili bu, bütün bu söhbətləri 3 manatla bağladı. Yəni Kənan əmsinə də böyük bir jest elədi. Yəni Kənan əmsi dedi ki, mobil, mənim sağ eşitdiyimə görə 20-30 min dollara qədər borcum var. Demişdi, gəl danışaq, mən də gəldim. Bəli, bax, Kənan görsən mobil, söhbətdən qaçmadı. Dedim, gəl danışaq. Əff elədi. 3 manatla söhbət bağlandı. Bax, mobil kimi biznesmeni heç saatdan tapa bilmərsiniz. 20 min dolları 3 manatla bağlayan mobil. Bu da bir zarafatdır. Allah qorusun. Kənan həqiqətən mobilini həmişə çox istəyir. Həmişə mobilinin həmişə saqqız pulun, həmişə mobilinin nətər deyir, xəçli pulunu göndərir. Mobili bilər, özümüz bilər. Yəni bunu qatma, bunun çəkilişimizdə, bunun nətər deyir, efirimizə aidiyyəti yoxdur. Şəx, mənim özümün mobiliyə borcu var. Özü həmişə deyir ki, mobili nə deyirsə, mobili düz deyir. Yəni mobili düz deyir. Allah ömür versin. Kənan, övladları necədir qadan alalım? Yaxşıdır. Musabara. Salam söylədim. Aleyküm salam bizdən. Musabara'ya salamlar olsun. Qadasını alalım Musabara'mızın. Dedim, mən gedim, gələcəm inşallah. Bir də orada əmlərə, biblərə, daylərə, hamıya salam söylədim. Aleyküm salam, aleyküm salam. Səbuhu qardaşındakı samavarı axşamdan küllüyür. Mən termosda dünən yazdı, biraz qalmışam belə termosla samavarın arasında. Çünki dedi termos sahibi ola bilər. Hə, yox, zarafə deyil. Onu Elnura bacı qoymalı ha. Evə, hə. Səbhudan olsa, qamqalaq qırmaq dərdindən, hə. Amma Elnura bacı ömür boyu qoymaz. Dünəndən Allah səhər-səhərdə. Çox istəyirəm. İki dəfə səhər satıb ki, Elşən qardaş, bəs Sənan qardaşın yolun gözləyir. Nərqiz bacı oradan, Əlala qardaş oradan. İnşallah. Ya hamı isteyenler. İnşallah. İnşallah. Bizi kim isteyir, biz de onları gidip göreceğiz. Evet, inşallah. Allah'ın izniyle. Allah'ın sana kömək olsun. Amin inşallah. Yaxşı ailədlər, valla. Səsəhət qardaşın ailəsi, Səbul qardaşın ailəsi. Hamısı ailələr yaxşıdırlar. Yani tanıdığım ailələrdən mən yani hörmətlərini saxlayıram. Yaxşıdır. Allah sağ olsun. Allah köməklər olsun. Nə eləmişiksə Allah yolunda. Əlbəttə. Allah əvəzində olsun. Hə, inşallah. Hörmətli izləyicilər, çəkilişlərimiz olacaq. Bu günlərim Kənan qardaşla gözəl-gözəl çəkilişlərimiz olsa. Bu çəkilişimiz də indidən efirimizə verdik ki, bilin ki, bugün gözəl bir qonağımız, Nihadın da qonağı olacaq. Yəni, əl üstü olacaq təbii ki. Kənan qardaşın, yəni geniş vaxtı yoxdur. Çaylarını çəkir inşallah. Nihadın da çayını çəkir inşallah. Bu qardaşında, Əlağa qardaşında və gedib Sakit qardaşında i̇nşallah. Şəxsən evinə Kənan qardaş i̇nşallah. Özü bir gözəl xeyir dua verəcək i̇nşallah. Allahın izni ilə. İnşallah. Bizimlə qalın. Allah sizləri, bizləri həmişə var eləsin. Böyük ailəmiz inşallah. Amin.